Gənclər İdman Nazirliyində Dünya Kubokundan qayıdan sərbəst güləş üzrə milli komandamızla görüş keçirilib. Tədbirdə iştirak edən Azərbaycan Gənclər İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Masurov, Azərbaycan Güləş Federasiyasının vitse-prezidenti Namiq Abdullayev və sərbəst güləş üzrə seçmə komandamızın baş məşqçisi Firdosi Umudov pəhlivanların çıxışını yüksək qiymətləndirib. Baş məşqçi Zədəli Toğrul Əsgərovun hazırki vəziyyətindən də söz açıb. Zədəsini bərpa edir, zədəsinə məşğul olunur. Yəni rəhbərin də qarşısında biz məsələ qaldırmışıq. Yəqin ki, cərrahə əməliyyatı keçiriləcəkdir. Onun bir müddət onun güləşməsi, həmin çəki dərəcəsində və artıq döşəkdə güləşməsi sual altındadır. Yəqin bərpadan sonra, yəni Toğrul artıq başqa çəki dərəcəsində mübarizəsi başlayacaqdır. Qeyd edək ki, sərbəst güləşçilərimiz İranda keçirilən Dünya Kubokunu 3-cü pillədə bitiriblər.